Göyçöy sakini Sabəliyev 30 ildən artıqdır həyətində qurbağa bəsləyir. Məqsədi insanları Çin təbabəti üsuluyla müalicə etməkdir. Deyir ki, zob xəstəliyi olan insanları çay qurbağası ilə sağaldır. Dağay bəlkəyəm. Misal üçün, Əli Musa İbrahim Xəlilov Şamaxıdan gəlib Göyçaya. 5 ildir zob xəstəliyindən əziyyət çəkir. Xəstəliyi son 1 ildə xeyli ağırlaşıb. 6,5 mil. Bu da şişdir, göysəli. Sağdadır, solda. Heç bir şey yoxdur, elə deyilmi? Pasiyentin boyun nahiyəsinə qoyulan qurbağa təxminən 10-15 dəqiqədən bir dəyişdirilir və gün ərzində bir xəstə üçün 15-20 qurbağadan istifadə olunur. Bir saatdan bir dəyişirik. Mənim dostum var idi, belə zol var idi onda. Dedi, getmişəm ora, 20 günə sağalı, sən də get. O da mənə dedi. Gəldim mən də bura. Həkim dedi ki, 20 günə inşallah sağaldı, yola salaram sizi. Düşünün zovdur, əsəbdir, boğulur, danışanda boğulur. Sahib Əliyev zob xəstəliyindən əziyyət çəkən insanları bir neçə seansa müalicə etdiyini deyir. Onun sözlərinə görə xəstə əvvəlcə ultrasəs müayinəsindən keçirilir. Zob xəstəliyi barədə dəqiq diaqnoz əldə edildikdən sonra prosedur tətbiq olunur. Bu qurbağa müalicəsi effekt verir. Bütün şişləri müalicə edirik biz. Fibromadı, miomadı, mastopatiyadı. Bütün şişləri bu qurbağa özünə çəkməyə malikdir. Və qurbağanın altında xırdacıq şüva var. O şüva o şişləri özünə çəkir, o şişləri əridir. Zəhərli zob olanda qurbağa tam heydən düşür. Belə ölən də olur. O, qurbağanı hər gün 90 dəqiqə ərzində xəstənin boğazına yapışdırmaqla zobun zəhərini çəkir. Amma hər qurbağadan da istifadə etmək olmaz. Hansı qurbağa növünün yararlı ola biləcəyini bilmək lazımdır. Necə ki, zobun 70 cür növü olan kimi qurbağanın növləri var. Buyurun, tərtəmiz, tərtəmiz qarnın altı, tərtəmizdir, ağ abbaqdır. Belə formada, bu formada qurbağaları seçirik. Qurbağalar görsən ki, həyətdə olur, daşın altını çıxsan qurbağa çıxır, tərtəmiz qurbağa olmalıdır. Müsahibimiz deyir ki, bu cür müalicə sulu ilə şəfa tapanlar çoxdur. İndiyədəki Rusiya, Ukrayna, Gürcüstan və Türkiyədən də 500-ə yaxın xəstəni müalicə edib. İranda mənə müalicə yazdılar. O müalicə mənə yaxşı effekt vermədi. Təzədən gəldim, bir müddətdən sonra mənə apardılar Bakıya. Bakıda da elə müalicə yazdılar, elə effekt vermədi. Yenə həmən vəziyyətdə oldu da. Gəldim, mən qəbul elədi, müalicə elədi, mənə qurbağa qoydu boğazıma. Ha, elə yavaş-yavaş mən yaxşı oldum. Qeyd edək ki, qalxanvari bəz problemi hormonal pozğunluqdur. Həkim endokrinoloqlar bu fikirdədilər ki, zobun qurbağa ilə müalicəsinin heç bir elmi əsası yoxdur və xəstəliyə müsbət təsir edə bilməz. Sinir mənşəli boğulmalara xeyri olsa da, qurbağanın zobun özünə heç bir faydası yoxdur. Elnur Ələkbərov, Fərid Fəyyazoğlu, Ruslan Həsənov, ATV Xəbər.